Mən şətazlıqlıq mərkəzinin qrupunun təlimçisi Yadigar Rəsulovun müdavimi Məmmədova Selich. Mənim nəzəri şəqəbəli və sertifikasiya istiqamətli test nümunələri ilə sizə dəstək olmağa çalışıram. Test nümunəmizə diyelim ki, sinus 4x * cosinus 3x - sinus 3x * cosinus 4x = 0.5 tənliyini həll edirik. Tapşırıq tələb edir ki, hansı növlü formalaşdırır. Deməli şagird əgər bu tənliyi həll edərsə, yəni eləyən zaman ə, Ümumi qaydadan çıxış edərək həll edir. Ümumi qaydamızda sinus alfa - beta = sinus alfa vur kosinus beta - kosinus alfa vur sinus beta. Yəni şagird bu ümumi qaydaya əsaslanaraq xüsusi tənliyi həll edirsə, deməli şagird bu zaman deduktiv məntiqdir üzmüş olur. Budan da yəni məntiqi təfəkkürdə özləxsənini tapmış olur. Eyni zamanda bunu idraç taksonomiyasında tətbiq etmə mərhələsinə aiddir birlik olaraq da prosedural bilicdir. Ona görə ki, şagird bu tənliyi həll edərkən addım-addım, mərhələ-mərhələ həll etmiş ol